dirəklər. Bu günsə sizə 2-ci sinif riyaziyyat dərsliyindən səhifə 34-ün -də izahını verəcəyəm ikinci hissədən. Vurma və bölmənin əlaqəsi. Araştırma və müzakirə qismininə baxaq. Bu qismdə bizə dəfə az, dəfə çox əlaqə deyilən belə açar sözlər lazım olacaq, istifadə olunacaq. Baxaq. Lara stikerləri vərəqə şəkildəki kimi yapışdırdı. Təsvirə uyğun vurma və bölməyə aid hansı misalları yazmaq olar? Uşaqlar, bu dəfə gəlin biz bu qaydada hesablayaq. Yəni bu gördüyümüz bu stikerlər olan hissəyə diqqət eləyək, bax bu hissəyə. Baxaq bunu bir düzbucaqlıya baxırsız, bir düzbucaqlıya oxşuyur, baxırsız. Biz düzbucaqlı kimi düşünək. Düzbucaqlının bir eni var, bir uzunluğu var. Enini sanki sayırıq, enini sayaq, bu en hissəni sayaq, bax bu hissəni. 3. İndi uzunluq hissəsini sayaq, bax bu hissəni sayaq. 5. Yəni enində 1 2 3, uzunluğunda 1 2 3 4 5 stiker var. Aha. Deməli enini saydıq. 1 2 düzbucaqlının sanki eni 2, bu da 3. 3 saydıq. Vurulsun eni sayb uzunluğuna vuraq. Uzunluğunda da 1 2 3 4 5 dənə. 5 dənə vuruq uzunluğuna bərabərdir. 3 dəfə 5-i 15 eləyər. Yəni burada stikerlərin sayını tapmaq üçün tez bu hissəni sayın, vurun bu hissəyə. İndi isə yəni tərsinə eləyək. Uzunluğu onu. Bax bu hissəni, uzunluğunu sayırıq, 5. Vurulsun. İndi enini sayırıq, 3. 5 * 3 = 15 edər. Yəni da, e, stikerlərin ümumi sayını tapmaq üçün enini sayın uzunluğuna vurun və ya uzunluğunu sayın asança eninə vurun. Bu qaydada stikerlərin cəmi sayını tapa bilərsiniz. Başqa vurma əməli yazdıq bu şəkildə əsasən. İndi gəlin ona aid bölmə əməli də yazaq. Məsələn 15 vuruq e, vuruq hasil. Hasili birinci vuruğa bölsə ikinci vuruğu alarıq. 45-i bölsək 3-ə 5 alarıq. Hasili ikinci vurula bölsək 1-incini alarıq. Yəni 15/5 = 3. Bu bax bu misallara vurma-bölmə əməllərinin qarışıqla əlaqəsi deyirik. Biz buna əvvəllər ədəd ailəsi deyirdik. Yəni ədəd ailəsinə aid ədədlər seçəndə ikisini seçirdik, hansı ki, bunları toplayanda və yaxud vuranda üçüncüsü edər. Yəni bir-birinə əlaqəli idi. Yəni birini digərinə vuranda üçüncüsüyə ələsin. Hasili bir ədədi birinə böləndə digəri alınsın. Bax, bunlar bir ədəd ailəsi. Yəni bunlar əlaqəli ədədlərdir. Deyirik, indi buna əlaqəli ədədlər deyirik ki, bunların bir-birinə əlaqəsi var. Həm vurmada, həm bölmədə əlaqəli, əlaqəli misallarda neçə dənə ədəd işlənir? 1, 2, 3 ədəd işlənir. Baxaq Öyrənmə qismində baxaq. Məsəl üçün, deyək ki, burada 3. Biz nə dedik? 3-ü vurduq. Ə, buna da diqqət eləyək. 3-ü vurduq 5-ə bərabərdi 15. Bunu dəfə az, dəfə çox nə deməkdir? Dəfə az, dəfə çox ümumiyyətlə vurmaya aidd, vurma bölməyə aidd olan terminlərdir. Biz bunları ancaq vurma bölmədə işlədəcəyik. Toplama çıxmada yox. Məsəl üçün, deyək ki, 15 3-dən 5 dəfə çoxdur. 15 üçdən 5 dəfə çoxdur. Və yaxud 3 15dən 5 dəfə azdır. 5 15dən 3 dəfə azdır. Deyək ki 15 üçdən 5 dəfə çoxdur. Bax bir-birinə dəfə az, dəfə çox. Desək ki 15dən 3 dəfə az kiçik olan ədədi tap. O zaman biz nə eləyərik? 15-i 3-ə bölərik və ondan 3 dəfə kiçik olan ədəd taparıq ki 5-dir. Və yaxud 15dən 5 dəfə kiçik olan ədədi tap. Biz o zaman 15-i 5-ə bölərik, 3-ü taparıq. 3-dən 5 dəfə böyük ədədin, deyək ki, belə bir misal var. Bu qismi 3-dən 5 dəfə böyük ədədi tapın. O zaman biz 3-ü 5-ə vuraraq 5 dəfə artırıb 15-i tapa bilərik. Bu dəfə az, dəfə çox ə, açar sözləri bax burda uyğun gəlir. Öyrənmə qismininə baxaq. Toplama və çıxma kimi vurma və bölmə əməlləri də bir-biri ilə əlaqəlidir. Bölmə əməllərini yerinə yetirərkən vurmadan necə istifadə etmək olar? Baxın şular, burada e, lövhədə e, vurma cədvəli var. Bu da fərqli bir vurma cədvəlidir ki, həmişə bizimlə bu vurma cədvəli. Baxaq burada nədir əlaqə? Əvvəl ona baxaq. Məsələn, deyək ki, yuxarıdan aşağı sütunlarda 3-ü tapaq. Deyək ki, 3-ü vururuq deyək 4-ə. Burdan 3-ü tapırıq. 3-ü tapandan sonra sağa doğru hərəkət edirik. Yəni öz sətir boyunca hərəkət edirik. Yuxarıdan da neçəyə olacaq? yuxarı sətirdən, birinci sətirdən. Deyək ki, 4-ə vururuq. 4-ü tapıb, yəni yuxarıdan şaquli istiqamətdə həmin xəttə doğru gəlir. Harda kəsişsələr, bax həmin ədəd bunların hasilidir. Yəni 3 * 4 = 12 və yaxud 2 * 4 2 * 2 vurulsun 2 = 4. 1 * 1 = 1. Harada toquşursa, deməli 4 * 5, 4-ü buradan sətir boyu çəkirik və Neçə vuruq beşi? 5-dən də aşağı gəlirik, neçə edirik? 20 edir. Baxaq indi. Şəkildə e, sol tərəfdə çəkilmiş şəkillə baxaq. Gəlin görək bu şəkildəki e, fiqur topa bənzəyir. 20 dənədir. Sayı bizə bəllidir. O zaman biz bax belə bir üçbucaq kimi çəkirik, bura yazıq 20 jam hasil neçədir? Asil 20-dir. Bunu necə tapaq? Yəni biz, e, enin və uzunluq baxırıq. Enində 4 dənədir. Uzunluğuna baxırıq, uzunluğunda 5 dənədir. Bu o deməkdir. 4 vursun 5 = 20. Bu o deməkdir. İndi bu 4, 5 və 20 ədədlərinin 4, 5 və 20 ədədlər arasında gördük ki, əlaqə var. Əlaqəli ədədlər də bir-birinə bəlağa nədir? İndi ona diqqət eləyək. Məsələn, deyək ki, 4-ü vurduq 5-ə bərabərdir 20. Cədvəl üzrə də baxaq, vurma cədvəli üzrə. 4-ü neçəyə vururuq? 5-ə vururuq. Bunları burada toqquşdursaq cavab neçədir? 20. İndi vurğuların yerini dəyişək. Başqa bir vurmada yazaq. 5 yəni bu hissəni İndi 5i sayaq, uzunluğunu sayaq, bura eninə. 5i sayaq vuraq 4-ə. Bərabərdir 5 dəfə 4-ün bərabərdir 20. Bu vurma, yəni bu 3 yəni 4, 5 və 20 ədədlərinə uyğun vurma yazdıq. İndi isə bunlara uyğun bölmə yazaq. Necə yazacaq bölməni? Bölməncə belə yazacağıq. Yəni burada 20 ədəd var. Bu 20-ni 4-ə bölsək 5 alarıq. 20-ni böldük 4-ə bərabərdir 5. 20-ni 5-ə bölsək 4 alarıq. Bax bu misallara ədəd ailəsi də deyillər. Yəni bu misallarda, yəni əlaqəli ədədlərdə biri digərinə vurduqda bir ədədi, digərinə vurduqda üçüncü ədəd eləyir. Üç ədəd götürülür. Onlar bir-birinə vurduqda ikisini, üçüncü ədəd etməlidir. Və bunlar bir ədəd ailəsinə məxsus ədədlərdir. Baxaq. İndi başqa bir növbəti. Bir daha bu vurma cədvəli üzərində bir daha başqa bir belə bir bölmə əməlinə də baxaq. Ya bölmə əməli necə olur? Məsəl üçün deyək ki 3ü ə deyək ki 15-i 3-ə böləndə neçə düşər. Biz 15-i cədvəl üzrə sətti tapırıq. Bax burada 15-i deyək ki tapdıq. Burada da 15, tapdıq 15-i və 15-i deyək ki 3-ə bölürük. 3-ə bölürük. Bu sətir boyunca deməli 3-ü Üçü tapdıq. 3-ün sətirinin sonunda 15 yerləşir və həmin 3-ün yerləşdiyi sütunun birinci ədədi 15-i 3-ə bölərkən həmin ədəd alınır. 15-i 3-ə bölsək, bax bax bu sətirin başında olan ədəd alınmayacaq. Yəni bunların vurması, bunların topquşdurmasından alınır. Bax bu qaydadır. Baxaq. Nümunə bələdçi qismində baxaq. Nümunəyə uyğun olaraq vurma və bölməyə aid misallar yazın. Nümunəyə baxaq. Baxaq görək neçə dənə sətir var? 3 sətir. 2 4 6 6 sütun və yaxud da eni deyək ki, 3-dür saysaq. Uzunluğu isə 6-dır. Biz ney yerə yeni uzunluquna vururuq və yaxud da sütunları, sətirləri sayırıq, sütunların sayına vururuq. 3 vur, * 6 = 18. İndi vuruqların ikinci misalı yaza bilərik vuruqların yerini dəyişməklə. 6 * 3, yəni bu dəfə sütunların sayını sətirlərə vururuq və yaxud da uzunluğu enə vururuq. Bərabərdir 18 edəcək. Vuruqların yerini dəyişdikdə hasil dəyişmir. İndi isə hasili birinci vuruğa bölsək, ikincini alarız. Ha, seli böldük birinci vurğuğa, bərabərdir 6 alarıq. Hasili bölsək ikinci vurğuğa, bərabərdir 3 alarıq. Bu əlaqəli misallardan və yaxud da ki ədəd ailəsini biz harda istifadə edirik? Harda tətbiq edirik? Təbii ki tənliklərdə, məchulu olan misallarda. Baxaq indi bir dənə nümunə məchul olan misallara baxaq. Tutaq ki bizə bir dənə məchul olan ədəd verilib, bilmirik neçədir, bilmirik bu neçədir. Vur deyək ki, ü, deyək ki 5, 5-i götürək elə. Bərabərdir 25. Baxaq. Biz bunu necə taparıq? Dedik ki, vurmanın komponentləri hansıdır? Vuruq, vuruq, hasil. Biz bayaq ədəd ailəsində əlaqəli ədəd nə öyrəndik? Öyrəndik ki, bu hasili 5-ə bölsək bu ədədi alarıq. Bu ədədə bölsək 5-i alarıq. O zaman biz 25-i 5-ə bölməklə Bu əlaqədən istifadə edərək, yoruma bölmənin qarşılıqlı əlaqəsindən istifadə edərək məçhul ədədi tapa bilərik. 25-i 5-ə bölsək 5 edər. Deməli bu boşdama da neçə imiş? 5 imiş. 5 dəfə 5-in 25 edər. Və ya başqa bir misala baxaq. Deyək ki 7 7 götürək. 7 vur boşdama məçhul = 21. Biz bilmirik burada hansı ədəddir, hansı rəqəmdir bilmirik. Biz bunu necə tapaqarıq? Vurma bölmənin qarşılıqlı əlaqəsindən istifadə etməklə. Bax dedik. Bax bax bu hasili 7-yə bölsək bu ədəd alarıq. Hasili bax bu hissiyə bölsək, bu ədədə bölsək, bu vuruğa bölsək bu vuruğu alarıq, 7-ni alarıq. İndi biz ondan istifadə etməklə məchul ədədi tapa bilərik. Məsələn 21-i 7-yə bölməklə 21 böl 7 bərabər de necə? Biz bilirik ki e, 7-ni neçəyə vuranda 21 eləyər? 3-ə təbii ki. Bölməli də əzbərləmək lazımdır. 21-i 7-yə böləndə 3 edər. Deməli məçhul ədəd neçə imiş? 3 imiş. 7 dəfə 3-üm 21. -i. Biz nəy nədik? Vurma və bölmənin qarşılıqlı əlaqəsindən istifadə edərək məçhul ədədi tapdıq. Baxaq indi İndi biz baxaq, burada verilir bizə A bəndində nə verilir? A bəndində bizə nə verilir? A bəndi. Deyir ki, ə, bizə verilib sətir və sütunlar və yaxud en və uzunluq. Sayaq 1 2 3 4 5. 5 vurulsun 1 2 3 4. Uzunluq 4-dür yuxarı hissə. 4. 5 dəfə 4-dür. Bilirik ki 20-dir. İndi vurğuların yerini dəyişək. Yəni əvvəl buranı sayaq, sonra bura vuraq. 4 vurulsun 5 = 20. İndi hasili bir vurğulardan birinə, birinci vurğuya bölək. 20 böl 5 alınacaq bu 4. 5-ə bölsək 4 alarıq. İndi isə hasili ikinci vurğuya bölək. = 5 alınacaq. Bu bizim bir ədəd ailəmiz. Yəni burada əlaqəli olan ədədlər neçədir? 4, 5, 4, 5 və 20 ədədləridir ki, 4-ü 5-ə vuranda 20 el. Birini digərinə vuranda 3-üncüsə edər. B bəndinə baxaq. Burda neçədir? Bu hissəyə baxaq, enə baxaq 3, uzunluğa baxaq 4. 3 vursun 4. 3 dəfə 4-dürm 12 elər. Deməli, orada 12 dənə dairə var. İndi isə əvvəl buranı götürək, sonra bu hissəni, yəni uzunluğunu, sonra enini. 4 vur 3 = 12. Hasili birinci vurğuğa bölsək, ikincini alarıq. Hasili ikinci vurğuğa bölsək, birincini alarıq. Burda 4, 3, 4 və 12 ədədləri əlaqəli ədədlərdir. Bir ədəd ailəsinə məxfus olan ədədlərdir. Baxaq, indi növbəti müstəqilli iş qismində baxaq. Burda bizə nə deyir? Vurma və bölmənin əlaqəsinə aid misallar yazın. Misallar yazın. Sual işarəsinin yerinə uyğun ədədləri müəyyən edin. Aha, biz burada əlaqədən istifadə etməklə tapa bilərik bu üçbucağı da Təbii ki, burada sual işarəsinin yerində hansı ədədlərdir? 1-ci baxaq. Bizə nə verilir? A bəndində. 2 verilir, 7 verilir və 14 verilir. Diqqətlə baxaq. 2-ni 7-yə vurduqda 14 edir. Demək, bunlar bir-birinin əlaqəli ədədləridir. 2 * 7 = 14 edər. Bəli, 14. İndi vuruqların yerini dəyişə bilərik. 7 * 2 = yenə 14 edər. Baxaq. İndi isə bu ədədlərə uyğun bölmə əməli yazaq. 14-ü dedik ki, birinci vuruğa bölsək 14 böl 7 bərabərdir 2 olacaq. 2. 14-ü 2-yə bölsək bərabər olacaq 7-yə. Yəni birinciyə bölsək ikincini alarıq, ikinci vuruğa bölsək birinci vuruğu ala bilərik. İndi isə İndi isə baxaq. Deməli hansı ədədlər oldu əlaqəli ədədlər? Bir ədəd ailəsinə mənsub olan ədədlər 2, 7, 14. Və üçkənimizdə, üçbucağımızda biz bunu yerləşdirəyik. 1-ci, deməli hasil neçə idi? 14. On Onun hissələri neçə idi? 2, 7 ədədləri yazırıq yerinə. Yəni 2 dəfə 7-nin bir vurma əməlinə aid olan bir təsvirdir. 2 dəfə 7-nim 14 edər. 7 dəfə 2 14 edər. 14-ü 2-yə bölsən 7 alarsan. 17 14-ü 7-yə bölsən 2 alarsan. B bəndinə baxaq. Yəni B bəndinə baxaq. Burada əlaqəli ədədlər 5, 9 və 45 verilib. Yəni 5 dəfə 9-um 45 edər. Üçünün də bir-birindən əlaqəsi var. Hansı əlaqələrdə olar yazaq? 5 vur 9 = 45. Buruqların yerini dəyişək. 9 vur 5 bərabərdir 45. 45-i 5-ə bölsək 9 alarıq. 45-i 9-a bölsək 5 alarıq. Və sual işarəsinin də yerinə lazım olan ədədləri yazaq. 45 hasildir. Peş. 1-ci vuruq 9 isə 2-ci vuruqdur. Baxaq cibəndənə. Cibəndə 3 9 7. Bizə nə verilir? Ədədlər, əlaqəli ədədlər 3, 9 və 7. 27 üzr istəyir, ha? 27. Baxaq 3 9, 3-ü vururuq 9-a. Bu o deməkdir ki, 3-ü 9-a vursan 27 edər. 9-u 3-ə vursan, uruqların yerini dəyişsən, hasil dəyişməz. Hasili hasili birinci vurğuğa bölsən, ikinci vurğu alarsan, hasili ikinci vurğuğa bölsən, birinci vurğu alarsan, Bununla da bugünkü izahımız bitdi. Yəni 34-cü səhifənin izahı bitdi. Sağ olun. Yaxşı oxuyun dərslərinizi. Hələlik